Azərbaycan ordusu artıq bir ayda yuxarı müddətdir ki, öz ərazilərini işğalçı rejimdən təmizləyir. Lakin müharibə təkcə cəbhədə gedir, həm də informasiya müharibəsi gedir, iqtisadi bir müharibə gedir. Azərbaycan cəmiyyətinin, ümumiyyətlə, belə görsək, Azərbaycan jurnalistinin bu bir aydan artıq müddətdə apardığı informasiya müharibəsi hansı yerdədir? Həqiqətən bugün Azərbaycan cəmiyyətində də belə bir düşüncə var ki, və bu doğru düşüncədir ki, müharibə təkcə döyüş meydanında getmir. Müharibə həm də informasiya sahəsində gedir, düşüncələrdə gedir, iqtisadiyyatda gedir və bunların hər birinin də özünə məxsus qaydaları var. Yəni, sən döyüş aparanda taktika qurursan, düşmən necə mühasirə salmaq olar, necə zərərsizləşdirmək olar, yəni zəruri tədbirlər necə eləmək olar, bunlar bir taktikadır. Eyni zamanda informasiya müharibəsi də tamamilə özünün qaydaları olan, prinsipləri olan və özünün fəlsəfəsi olan bir platformadır. İndi müharibə aparan ölkələr arasında, ümumiyyətlə bir-birinə qarşı duran ölkələr arasında informasiya müharibəsi önəmlidir. İndi bu dəqiqə heç kim qoşun çəkib bir başqasının üstünə getmir və yaxud onu deyək ki, raketlə vurmur və s. Amma indi hansı üsullardan istifadə olunur? Məsələn, iqtisadi sanksiyalar tətbiq olunur. O ölkələrdən deməli eksport dayandırılır. Onun çevrəsində bir informasiya müharibəsi, bir siyasi təcrid. Bunların hamısı deməli müharibənin başqa üsullarla aparılması. İnformasiya müharibəsi burada fərqli bir yer tutur. Nədir informasiya müharibəsi? İnformasiya müharibəsinin əsas məqsədi qarşı tərəfə təsir göstərmək, o dövlətin apardığı siyasəti gözdən salmaq, əhalini hakimiyyətə qarşı qaldırmaq, narazılıq yaratmaq və bununla da təbii ki, ordunun, ümumiyyətlə cəmiyyətin ruhunu zəiflətməkdir. Bax, buna görə informasiya müharibəsi bu qədər önəmlidir. Burada iki məsələ var. Bir, biz bu müharibə haqqında xəbərləri necə veririk? Yəni, burada bəlli bir standart var ki, Müdafiə Nazirliyinin verdiyi məlumatlar yayılır. Eyni zamanda bundan başqa qəzetlərin, saytların, daha çox televiziyaların xüsusi müxbirləri var. Bunlar bölgələrdədir. Düzdür, bunların hamısı birbaşa döyüş zonasına getmir, əskərlərlə ünsiyyətdə deyil. Sadəcə olaraq yerdə, cəbhəyə yaxın bölgələrdə atmosferi, insanların düşüncəsini və s. verir. İndi də görürsünüz, bu Ermənistan Silahlı Qüvvələrinin şərəfsizliyi sayəsində döyüş bölgəsinə aid olmayan, ondan çox-çox uzaqlarda olan Gəncə, Bərdə, Tərtər kimi bölgələr, Naftalan, Goranboy, yəni bu sahələr deməli raket atəşinə tutulur. Dünya tarixində heç vaxt bu cür hadisələr olmur ki, bir ordu döyüş meydanında zərər çəkir, amma eyni zamanda başqa deməli dinc əhalini atəşə tutur və bundan deyək ki, təşviş, vahimə, qorxu yaratmaq istəyir. Bu 20-ci, 21-ci əsrin özəlliklərindən biridir və sözün mənfi mənasında da bu özəlliyi təəssüf ki, bütün tarixi, mahiyyəti yalan üzərində qurulan Ermənistanın deməli gətirdiyi bir şeydir. Bu cəbhədən xəbərlərin verilməsi qətiyyən informasiya müharibəsi deyil. Bəziləri yanlış düşünür ki, biz belə işıqlandırırıq, elə işıqlandırırıq. Bu bir başqa məsələdir. Məsələn, burada peşəkarlıq necə olmalıdır? Biz qəzet, televiziya öz işini necə qurmalıdır? Ona görə də jurnalistlərin informasiya müharibəsi aparması ilə bağlı təsəvvürlərdə bir yanlışlıq var. İnformasiya müharibəsi bu bəlli bir texnologiyalar tələb edir. Məsələn, bir gün Ermənistan 100 il bundan əvvəl başladığı o informasiya müharibəsini bir gün də başqa üsullarına davam elətdirir. Azərbaycan haqqında yalanlar uydurur. İndi nə qədər saxta, fey xəbərlər deməli, yayır. Quraşdırma kadrlardan istifadə edir. İndi o audiovizual imkanlar deməli, o şəraiti yaradır. Bunlar da bütün bu yalanlardan istifadə edir. Məsələn, tutaq ki, hətta dinc əhalinin vurulduğu yeri, Gəncəni, Bərdəni və s. bölgələri göstərir ki, bura Xankəndidir. Məsəl üçün, bilirsiniz, bu axırıncı hadisədə Bərdə məsələsində Lemont qəzeti vermişdi ki, deməli, Bərdədə bu cür hadisə olub, foto da Kərimovundur, yəni bir Azərbaycanlıdır. Bunlar götürüb bunu eləyir ki, bura Xankəndidir. Yəni, bu dərəcədə primitiv üsullarla da olsa, indi keçər, keçər, keçməz də ifşa olunarıq da, olunarıq da, yəni tutar qatıq tutmaz ayran,
Bax, bu üsullardan istifadə edilir. Ən iyrənc metodlara əl atır. Özdə təkcə özləri yox. Diasporanın köməyi ilə, lobbiçilərin köməyi ilə, müxtəlif ölkələrin cəmiyyətlərinə, hakimiyyətlərinə təsir eləməklə, daha çox mediaya təsir eləməklə Azərbaycana qarşı informasiya savaşı aparırlar. Baxın, Rusiya televiziyaları nə gündədir, necə bir abırçılıqdır. Yəni, həqiqətin bu dərəcədə tapdalanması görünməmiş bir şeydir. Yəni, bu qədər yalan yalnız faşist Almaniyasında baş verirdi və faktlar başdan ayağa tərif olurdu, yalanlar uydurulurdu. Yəni, Gebbels bu işdən məşğul idi, informasiya naziri olaraq. İndi də Ermənistanda bütün bu kombinasiyaların qarışığını aparırlar. Rusiyada, Ermənistanda, Amerikada, başqa ölkələrdə. Təsdiqdən də bunların hamısı, deməli, ATT-in Minsk qrupunda həmsədr olan ölkələrdə baş verir. Bunlar bir daha sübut edir ki, ATT-in Minsk qrupunun həmsədrləri qətiyyən bu danışıqlar yolu ilə bu əraziləri Azərbaycana qaytarmaq fikrində deyilirlər və fiksasiya eləmək istəyirlər ki, yəni elə bu şəraitdə qalıb Azərbaycan bu şəraitlə barışsın. Nə yaxşı ki, həm tarixi şərait, həm Azərbaycan ordusu, həm regionda yaranan şərait, həm Azərbaycanın müttəfiqləri, həm ölkənin rəhbərləri, prezident, yəni onun iradəsi, bax, siyasi iradəsi buna imkan verdi ki, nəhayət ki, ermənilərin o atəşkəsi pozmaqla bağlı, təxribatları ilə bağlı bütün bu silsilə təxribatlara Azərbaycan ordusu əks hücum əməliyyatları ilə, əks həmlələrlə cavab verdi. Qulam, dünya mətbuatı Dağlıq Qarabağ müharibəsində, ümumiyyətlə, işğal edilmiş ərazidə müharibə getdiyi dövrdə nə qədər ədalətlidir və nəzərə alsaq ki, Prezident Əliyev son bir ayda dünyanın məşhur, tanınmış televiziyalarından, saytlarından müsahibə verib. Yəni, bu informasiya müharibəsi ərəfəsində və nəzərə alsaq ki, biz tez-tez kadrlarda görürük, erməni jurnalistlərinin bir əlində həm mikrofon, digər əlində isə silah var. Yəni, qəbul olunmuş qaydaya görə bütün dünyada əvvəla jurnalistin əlində heç vaxt silah olmamalıdır. Yəni, onun geyimi niyə fərqləndirilir? Yəni, qarşı tərəf bilsin ki, istər erməni tərəf, istər Azərbaycan tərəf olsun ki, bu media adamıdır və buna güllə atmaq olmaz. Yəni, bu dünyada qəbul olunmuş qaydadır. Gələk məsələnin biraz daha böyük tərəfinə. Dünya mediası deyəndə biraz nə qədər ümumi anlayış olsa da, hər halda tanınmış media qurumları var ki, biz onları görə bilirik. Bunlar hansıdır? BBC-dir, CNN-dir. Deməli, bizə yaxın olan, deyək ki, Rusiya televiziyasıdır, Almaniyadır, Spiegel-dir, Böyük Britaniya mətbuatıdır. Yəni, BBC-dən kənar mən deyirəm, Guardian-da başqa qəzetlərdir. Amerika mətbuatıdır. Bunlarda əlbəttə ümumiyyətlə götürəndə bunların problemə yanaşma tərzi çox fərqlidir. Məsəl üçün, bir çox media qurumları yalnız və yalnız Ermənistan tərəfinin məlumatları əsasında onların yaratdığı yanlış məlumatlar və yanlış mənzərə əsasında deməli bunları hadisələr işıqlandırırlar. Ən yaxşı odur ki, adətən döyüş bölgəsinə, döyüş zonalarına həmin media qurumlarının müxbirləri gəlir, onlar gerçəkliyi çəkir, hadisənin mahiyyətini doğru-dürüst çatdırır. Deməli, Avropa cəmiyyətinə, Qərb cəmiyyətinə. Burada təəssüf ki, həmin hadisə baş vermir. Məsəl üçün, indi biz BBC-yə hörmət edirik. BBC ümumiyyətlə dünya tarixinin və dünya mediasının önündə gedənlərdəndir. Daha çox obyektivliyə iddialıdır və s. Amma bu cür media qurumu yazanda ki, burada muzlular döyüşür, filan eləyir. Yəni, bu sırf erməni təbliğatının, erməni tərəfinin mövqeyidir. Niyə bu muzlular məsələsi qaldırılır? Aydındır, birinci növbədə Azərbaycan ordusunun bu səviyyədə texniki cəhətdən təmin, texnoloji baxımdan təmin olunmuş və böyük ruh yüksəkliyi ilə, coşqu ilə döyüşən Azərbaycan ordusunun qarşısında duruş gətirə bilməyən ermənilər nə uydurmalılar ki? Hə, güya burada Azərbaycanlılar vuruşmur, burada Türkiyədən gələnlər vuruşur, Suriyadan, mən nə bilim, daha hansı bir nağıllar danışırlar. Və bunun üçün də heç bir sübut sənəd ortaya qoyulmur. Yəni, bu erməni ordusunun fərsizliyini, döyüş qabiliyyəti olmamasını örtbastır eləmək üçündür. Amma hər halda bu söz ağızdan çıxır və yayılır biri digərlərinə. Tutaq ki, Macron kimi, belə deyək də, Erdoğanın fikri ilə demiş olsaq, yəni psixi cəhətdə müalicə ehtiyacı olan bir prezidentin
bu cür bəyan eləməsi və sonra o sözün arxasında dayana bilməməsi ki, burada bizim məlumatımıza görə muzlar döyüşür. Yəni bu cür qeyri-ciddi əlbəttə bəyanatlar bütün hallarda mətbuatda əks-səda verir. Amma bununla yanaşı, əlbəttə, tutaq ki, elə həmin o Fransa televiziyasının, TF1 televiziyasının müxbirinin burada döyüş zonasına gəlməsi, çəkiliş aparması və onu TF1-də göstərməsi və onunla bağlı olan rezonans bu bizi çox məyus edir ki, Fransa kimi həqiqətə, fikir ifadə azadlığına meydan verən, özünü demokratiyanın beşik sayan bir ölkənin deməli, cəmiyyəti erməni diasporunun təsiri altında, o təziklər altında həmin sujeti deməli, arxivlərdən çıxırlar. Amma bu yayılır, bütün dünyaya görünür. Ona görə dünya mediası deyəndə biz daha çox qeyri-obyektivliyi görürük. Fransa mətbuatından və Rusiya mətbuatından. Rusiya mətbuatını dünya mətbuatının bir hissəsi saymaq olmaz. Rusiya mətbuatının özündən istər Ukrayna hadisələri olsun, istər başqa hadisələr olsun, Navalnının zəhərlənməsi ilə bağlı, yəni bununla bağlı bu sırf təbliğat üzərində qurulmuş bir mediyadır. Çünki avtoritar bir sistemin mediyası bundan artıq ola bilmir. Bizim bu macağımız demokratik ölkələrdəndir. Dinəndə insan haqlarından danışanda, demokratiyadan danışanda belə pərgər ölçülərdən istifadə edirlər. Amma indiki halda həqiqətə dözümsüzlük göstərirlər. Bunlar nə edir? Məsəl üçün, tutaq ki, Avronews kimi televiziya kanalı. Çox süni şəkildə deməli, balans yaradır. Məsəl üçün, tutaq ki, ermənilər Gəncəni raket atəşində tutanda birinci verir ki, Xan Gəndini erməni tərəf deyir ki, vurdular. Ona görə də bunlar məcbur oldu Gəncəyə raket atdılar. Bu cür riyakarlıq, bu cür media etikasını pozmaq, bu cür süni, saxta balans yaratmaq heç bir nüfuzlu media qurumuna yaraşa bilməz. Ona görə mənim düşüncəm bundan ibarət ki, dünya mediası, hətta onun ən aparıcı qüvvələri, deməli, həqiqət sınağından çıxa bilmədilər. Yəni, onlar sırf ermənilərin təsiri ilə bu informasiyaları yayırlar. Düzdür, indi buzda əriyir, çat verir, erməni təbliğatı lazım effekti, deməli, vermir. Məsəl üçün, misal gətirək Seyninlən. Deməli, Ermənistanın Xarici İşlər Naziri Mnakatsanyan bununla, deməli, Kristina Amanpura verdiyi müsahibədə müxbirin adicə suallarına bu adam mahiyyəti üzrə indiki dəbdə olan sözlə desək, substantiv cavab verə bilmir. Yəni, soruşanda nə təklif edirsiniz? Yəni, necə demək olar ki, biz axıra qədər vuruşacaq? Nə biləm, nə təklif edirsən, bunlar yoxdur. Yəni, düşüncədə konstruktiv heç nə yoxdur. Yəni, bu cür adamlar danışırlar və özlərini həm ifadə edirlər, həm də ifşa edirlər. Paşinyanın çıxışları müharibədən sonra yəqin ki, bunlar təhlil olunacaq. Başdan ayağa terrora çağırışdır. Erməni xalqının özünün genetik fondunu məhv eləməyə yönəli bir siyasətdir. Ona görə də bax, bu cür çıxışları təhlil eləyəndə deməli, çox ciddi nəticələrə gəlmək olur. Hanı dünya mediyası bununla məşğul olur? Mən prezidentin çıxışlarının üzərində ayrıca dayanmaq istəyirəm. Niyə? Çünki Azərbaycan tərəfdən informasiya müharibəsinin ən aparıcı qolu, belə deyək, forvardı, yenə prezident özüdür. Yəni, onun Rusiya telekanallarına, Türkiyə telekanallarına, Yaponiya mətbuatına, İtaliya, Fransa mətbuatına, Amerika mətbuatına verdiyi deməli, cavablar o informasiya müharibəsində Azərbaycanın böyük üstünlüyünü əks elətdirir. Məsələn, təkcə Fox News ilə bağlı o cür qərəzli suallar, o cür biraz da deyək ki, media etikasından biraz kənara çıxan, belə biraz təxribatçı, biraz yönəldici sanki. Amma baxın, prezident necə təmkinlə, necə ağılla, necə məntiqlə, necə hazırlıqlı bir şəkildə bu sualların cavabını verdi və o Fox News-un aparıcısı ilə yanaşı, o iddiada və o əxlaqda olan çoxlu sayda jurnalisti yerində oturtdu. Yəni, bugün Azərbaycan prezidentindən umanlar ola bilər ki, niyə bu bunun belə cavabını vermədi? Mənim düşüncəmə görə çox ağıllı və düzgün hərəkət elədi. Biz jurnalistik, hətta bu jurnalistikadan dərs deyirik, müsahibə texnologiyalarını izah edirik tələbələrimizə. Yəni, bu halda prezidentin davranışı bütün əxlaqi çərçivə içərisindədir. Yəni, cığallıq deyiləmək olar. Yəni, bu cür impulsiv yanaşma
Azərbaycanın ziyanına ola bilərdi. Ona görə hər kəs görür. Bu Paşinyan, onun danışıqları, bunun dəyərləri və bu da Azərbaycan prezidentinin söykəndiyi dəyərlər, beynəlxalq hüquq, siyasət çərçivələri və diplomatik etiketlər. Bunlar hamısı bir yerdə, mən nə prezident tərifləyən olmuşam, nə bir başqa adam tərifləyən olmuşam, amma bugün həqiqəti demək nümunəsi var. Yəni, biz bunları bugün deməsək, yəni bizim üçün bu deməli çatışmazlıq olar. İndi də elədir. Amma axı prezidentin danışığı bir müəyyən mənada rəsmi xətti. Ona görə bizim cəmiyyətin müstəqil adamları, qeyri-hökumət təşkilatları, qərblə işləyən strukturlar, bunların hamısı öz platformasında bu informasiya müharibəsində iştirak eləməlidirlər. Yəni, biz jurnalistlərin boynuna informasiya müharibəsini qoymaq doğru deyil. Ümumiyyətlə, qərbdə, ümumiyyətlə, düşüncədə medianın informasiya müharibəsi aparmaq kimi, jurnalistlərin informasiya müharibəsi aparmaq kimi funksiyaları yoxdur. Media var, bəli, bu bir vasitədir. Televiziyadır, bu bir platformadır. Bu, hamı üçündür. Yəni, burada siz materiallarınızı təqdim edə bilirsiniz və verirlər. İkinci bir tərəfdən, düzdür, bizdə internetdə problem var. Amma yenə insanlar VPN-lə başqa texnologiyalarla interneti bərpa eləyib yaya bilirlər. Bizim xaricdəki soydaşlarımız bu informasiya müharibəsində aktiv iştirak eləyir. Yəni, onların bir çoxu var, tanıyırıq, biz tez-tez yazışırıq, müəyyən məsləhətlər də istəyirlər. Yəni, onlar gecə-gündüz kompüterin arxasından qalxmırlar. Yəni, biz onlara əhsən deyirik, amma biraz daha səmərəli, daha müasir texnologiyalarla o yaşadıqları ölkənin cəmiyyətinə nüfuz eləmək, hakimiyyət strukturlarına təsir eləmək, məktublar göndərmək, qanunverici orqanlara, icra strukturlarına bu həqiqətləri çatdırmaq çox vacibdir. Çünki bu, Azərbaycan üçün ölüm-dirim savaşıdır. Və nə yaxşı ki, bu savaş üçün Azərbaycan xalqı bütün ruhu ilə, varlığı ilə, vücudu ilə, bütün duyğuları ilə, hissləri ilə, ağlı ilə, intellekti ilə qoşulur. Müharibə gedirsə, təkcə əskərlər döyüşmür. Hər şey döyüşür. Mədəniyyət, ağıl, intellekt, düşüncə, mətbuat, mədəniyyət, hər şey. Ona görə hesab eləyirəm ki, bu müharibədə Azərbaycan xalqı özünün həm hərbi üstünlüyünü ordu vasitəsilə göstərir, həm özünün əxlaqi dəyərlərini, bəşəri dəyərlərə sadiqliyini göstərir. Hazırki dönəmdə Azərbaycan jurnalisti nə qədər peşəkardır və paralel olaraq da Azərbaycan xalqı, ümumiyyətlə cəmiyyət dezinformasiyalara inanmamaq üçün, dezinformasiyanın hədəfinə tuş gəlməməsi üçün nə etməlidir? Nəzərə alsaq ki, son bir neçə gündə erməni mətbuatı, türk müğənniləri, Azərbaycanlı müğənniləri əsgər kimi, həbsi kimi təqdim edərək onların öldürüldüyünü və yaxud əsir götürüldüyünü deyir. Bu, yəni, dezinformasiyaların deyək ki, bir nümunəsidir. Yəni, bəzi jurnalistlər də yazırlar ki, bunlar qətlə yetirildi, öldürüldü. Yəni, o adamlar da qoyub ki, bəs ermənilər məni də öldürdü. Aktyorları Tural Əhməd yaymışdı ki, bəs mənə də erməni zabiti kimi deyirlər ki, məni öldürüblər filan. Yəni, bu dərəcədə acizlik. Amma sualınıza əvvəldən başlayayım ki, əvvəla peşəkarlıq məsələsi, təkcə mediyada deyil, bizim cəmiyyətdə peşəkarlıq hava və su kimi lazımdır. Bu hərbdə də belədir, idarəçilikdə də belədir, iqtisadiyyatda da elədir. Yəni, peşəkar olmaq ortaya yaxşı iş çıxartmaqdır. Peşəkar olmaq işin nəticəsinə nail olmaqdır. Nəticəli işə nail olmaqdır. Ona görə bizim Azərbaycanda indi medianın peşəkarlığı xüsusən müharibə şəraitində təəssüflə deməliyik ki, yəni arzulanan səviyyədə deyil. Amma indi müxbirlər çalışır, reportyorlar hadisə yerlərindədir. Mən onların zəhmətini yerə vurmaqdan istəyindən çox uzağam. Amma məsələn tutaq ki, hadisə baş verən anda dərhal onu translasiya eləyən Türkiyə televiziyasından müqayisə eləyəndə bizim cəmaatımız öz televiziyalarımızdan da umur. Düzdür, məsələn, bəzi hallarda qoşulur. Deməli, ITV-də, ATV-də, ASTV-də. Yəni, biz daha operativ olmaları, daha mahiyyəti üzrə materialların verilməsini, daha çox cəbhə bölgəsi ilə və müharibə ilə bağlı mövzuların işıqlandırılmasını gözləyirik və arzuluyuruq. Bunlar olmayanda əlbəttə bir balaca deməli, narahatlıq yaranır. Yəni, bizim əminəm ki, yəni bunlar zaman-zaman öz yerini alacaq. O ki, qaldı Ermənistandan gələn dezinformasiyalarla bağlı,
Yəni, bax, internetin işləməməsi burada müəyyən dərəcədə həm mənfi, həm müsbət rolunu oynayır. Baxın, YouTube o qədər çirkli dezinformasiyalarla doludur Ermənistan tərəfindən yayılan. Nə yaxşı ki, bizim Müdafiə Nazirliyi çox ağıllı, səliqəli, müəyyən bir texnologiya əsasında bu məlumatları davamlı verir və biz əhalini o məlumatlara inanmağa çağırırıq. Eyni zamanda həm Müdafiə Nazirliyinin, həm Daxili İşlər Nazirliyinin, həm Prokuraturanın çağırışları var ki, sosial şəbəkəyə əli çatanlar bizim əsgəri qoruya biləcək, deməli, qoruya biləcək materiallar yaysınlar. Yəni, əsgərimiz üçün, ordumuz üçün ziyan verən paylaşmalardan çəkinmək lazımdır. Bəzilərinə elə gəlir ki, neynir ki, durub bir yerdə bir tankın böyründə şəkil çəkdirir. Anlamaq lazımdır ki, o tankın dayandığı yerdə sizin çəkdiyiniz şəkilin parametrləri dərhal proqram üzrə müəyyənləşdirilir və o koordinat tapılır və dərhal həmin yer vurulur. Yəni, bunu anlamaq lazımdır. Çəkinmək lazımdır, biraz səbr eləmək lazımdır. Biz nəticəyə nail olandan sonra nə qədər istəyirsiniz şəkil paylaşın. Əskərlə də, tankla da, pualarla da, nə bilim, raketlərimizlə də. Amma indi bu paylaşmalardan çəkinmək lazımdır. Yəni, bu bizim vətəndaşlarımızın biraz yetkin olması ilə bağlıdır. Dezinformasiyalara heç bir halda inanmaq olmaz. Bəzən onları görən adamlar bizdən də soruşurlar ki, ay, belə oldu, bizim əskər meyitlərini belə elədilər, elə elədilər, filan oldular. Baxırsan ki, tamamilə o dezinformasiyanın təsiri altındadır. Amma izah eləyəndə ki, bu belədir, göstərəndə ki, məsəl üçün, bu belə deyil, bax, bir dezinformasiya yaymışlar ki, erməni əskərinin başını kəsiblər filan. Yəni, baxan kimi dərhal görünür ki, bu Photoshopdur da, bir başı gətirib əskərin əlində veriblər ki, bu kəsilmiş başı aparır və s. Yəni, bu cür belə iyrənc, əxlaqın heç bir halda yol vermədiyi üsul və texnologiyalardan istifadə eləməklə, bax, bu dezinformasiyaları yaradırlar. Ona görə mən o dezinformasiyaları təksib eləmək bir başqa məsələdir. Amma ümumiyyətlə, onlara baxmaq, onların təsiri altına düşmək bu tamamilə ziyanlı bir şeydir. Ona görə bunlardan uzaq durmaq, güc çatırsa bunlara bir isteza və belə yumorla yanaşmaq. Yəni, bildirməliyik ki, biz heç bir erməni dezinformasiyasının Azərbaycan cəmiyyətinə təsiri ola bilməz. Biz özümüzün içərimizdə bir qalxan yaradırıq yalanlara qarşı və o yalanlarla da o dezinformasiyaların deməli, qarşısını alırıq həmin qalxanla. Cəmiyyət möhkəm olmalıdır, kamil olmalıdır, yetkin olmalıdır, müharibənin şərtləri var. Biz bu şərtləri, biz bu abhavanı duymalı, yaşamalıyıq. Bizim, baxın, o bölgədə, Gəncədə, Bərdədə, Tərtərdə, o kəndlərdə nə qədər qəhrəman insanlarımız var. Mən onların hamısını qəhrəman hesab edirəm. Daim raket təhlükəsi altında, ateş altında yaşayırlar. Amma heç kim öz yerini tərk eləmir. Amma bununla yanaş, əlbəttə ki, dövlət onların təhlükəsi ilə bağlı da tədbirlər görünür. Hava hücumunə müdafiə ilə bağlı, deməli, bunlar tədbirlər görülür. Amma müharibədir, yəni, bəzən hər şeyi nəzarətdə saxlamaq olmur. Düşmən də çox iyrənc, qorxulu, mənfur və çox qəddardır. Və onun qəddarlığı qırılınca, onun burnu ovulunca, beli qırılınca, görün hansı vəhşili həddinə çatır ki, yəni dinc uşaqları, gecə yatan yerdə insanları, şəhərin mərkəzinə dünyanın düz vaxtı raket atır. Bunların xəstəxanaları, bəli, mədəniyyət evlərini, mağazaları, ticarət mərkəzlərini, yəni bu dərəcədə vəhşilik, bu dərəcədə vicdansızlıq, bu dərəcədə ləyaqətsizlik və şərəfsizlik olmaz. Yəni bunu boynuna götürən bir dövlət gərək bəşəriyyət qarşısında daim baş aşağı gəlsin. Ona görə müharibədən sonra bunların hamısını hərbi tribunala çəkmək lazımdır. Bunlar üçün hamısı hesabat verməlidirlər. Bunun üçün məsuliyyət daşıyırlar. Dinc əhali, döyüşürsən, döyüş. Gəlib, deməli, özgənin torpağını tutmusan, hələ bir burada dəhşətli bir vəziyyətdir. Yəni, bu dərəcədə əxlaqsızlıq olmaz. Top atırsan, dinc əhalini öldürürsən, sən bir top atan kimi başlayırsan ki, bizi genosidə məruz qoydular, filan elədilər. Anlamır ki, artıq dünya bu gerçəkləri bilir, etiraf eləməsə də bilir və görür. Ona görə mən hesab edirəm ki, Azərbaycan cəmiyyəti bu diriliyini, bu töylüyünü, bu möhkəmliyini saxlamalıdır və bizim bugünkü müharibədə qələbəmizi təmin edən şərtlərindən biri məhz bu töylüyüdür, birlikdir, cəmiyyətin bir yerdə olmasıdır. Sinergetikanın, sinergetika hadisəsidir. Bu, fenomenal bir hadisədir ki, müharibə gedən bir ölkədə cəmiyyət bu dərəcədə haqq işi apardığına görə bu dərəcədə ruhludur, diridir, canlıdır
və müqavimət göstərəndir.